Azərbaycan post-müharibə reallıqları barədə obyektiv məlumatların dünya birliyinə çatdırılması üçün daha bir uğurlu platformanı reallaşdırdı. İyulun 7-sində Xarici İşlər Nazirliyi və ADO Universitetinin birgə təşkilatçılığı ilə start götürən və iyulun 16-sında başa çatacağı gözlənilən post-münaqişə mərhələsində Azərbaycanın sülh və quruculuq səyləri mövzusunda diplomatiya həftəsi, ölkəmizin istər regional, istərsə də qlobal arenada atdığı prinsipial addımlar, eləcə də diplomatik müstəvidə əldə edilən uğurların dəyərini ifadə edir. Sessiya çərçivəsində xarici siyasətin prioritet məsələləri, habelə regional və qlobal gündəliyin aktual mövzuları ətrafında müzakirələrin baş tutması Bakının gələcək geostrateji hədəflərini də tam şəkildə aydınlıq gətirir. Nəhayət, daha bir məqam. İyulun 9-da diplomatiya həftəsinin Şuşada davam etdirilməsi, Prezident İlham Əliyevin elan etdiyi Şuşa idi çərçivəsində Qarabağın tacı, mədəniyyət paytaxtımız olan Şuşanın növbəti dəfə dünyaya siyasi diplomatik mərkəz kimi tanıdılmasında heç şübhəsiz ki, öz strateji rolunu oynayacaq. Daha ətraflı növbəti süjetdə. Şuşa şəhərinə yola düşən diplomatik korpus nümayəndələrinin səfəri Füzuli Beynəlxalq Hava Limanı ilə tanışlıqdan başladı. Diplomatik nümayəndəliklərimizin əməkdaşları hazırda Füzuli aeroportundadır. Buradan onlar Şuşaya yola düşəcəklər və müzakirələr aparılacaq. Diplomatlara işğaldan azad edilən Füzuli şəhərində aparılan quruculuq bərpa işləri barədə məlumat verildi. Tamam olduqdan sonra içində. Sonra Şuşa şəhərinə gələn diplomatların burada münaqişədən sonra azad edilən ərazilərdə aparılan bərpa və quruculuq işləri mövzusunda müşavirəsi keçirildi. Şuşada sülh quruculuğu, azad edilən ərazilərə qayıdış və digər məsələlər barədə geniş müzakirələr aparıldı. Diplomatik xidmət orqanları rəhbərlərinin müşavirəsinin Şuşa sessiyasında ən mühüm məsələ müzakirə olunmaqdadır. Belə ki, hazırda işğaldan azad olunan ərazilərdə görülən yenidən qurma işləri və yeni layihələr haqqında nümayəndələrə ətraflı məlumat verilir. Dövlətimiz 44 günlük vətən müharibəsi nəticəsində beynəlxalq hüquq bərpa etdi, ədaləti bərpa etdi. Tarixi ədaləti bərpa etdi. Ancaq eyni zamanda mən hesab edirəm ki, biz sülh quruculuq prosesində qalib olmaqla sözün əsl mənasında bütün dünyaya fərqi göstərib və nümayiş etdirəcəyik. İşğal altında olan torpaqlar, ona olan münasibət, ona yad və ögey münasibət və sözün əsl mənasında torpağın sahibləri həmin torpağa qayıdanda orada olan dəyişikliklər və bu baxımından hesab edirəm ki, bugünkü müşavirəmiz və bugünkü müzakirələr olduqca önəmlidir. Hərbdə zəfər çalmış ölkəmiz sülhdə də qalib olacaq və çox yaxın zamanlarda biz bunun günbəgün inkişaf etməsini və bunun nəticələrini görəcəyik. Müşavirədə çıxış edən Prezidentin Şuşa şəhəri üzrə xüsusi nümayəndəsi Aydın Kərimov şəhərdə aparılan quruculuq işləri barədə geniş məlumat verdi. Artıq 23 binadan ibarət ilk yaşayış kompleksinin inşaatına başlanmışdır. Burada artıq işlər başlanılmış və inşallah Allahın izni ilə biz gələn ilin sonunda bizim ilk sakinlərimizi, ilk uşaqlarımızı orada qəbul edəcək və onlara evlərin aşağılarını təhvil verəcək. O da qeyd olundu ki, bütün Qarabağ üzrə keyfiyyətli televiziya və radio yayımının təşkili məqsədi ilə Şuşada inşa ediləcək xüsusi teleqüllənin layihə işləri artıq başa çatıb. Tədbirdə çıxış edən Prezidentin Zəngilan rayonunda xüsusi nümayəndəsi Vahid Acıyev isə iyul ayının sonuna qədər 41 ailənin doğma yurd yuvalarına, Zəngilan rayonunun Ağalı kəndinə köçürüləcəyi barədə məlumat verdi. Deməli, inşaat zamanı xarabalıqlara çevrilmiş Ağalı kəndi minalardan təmizlənərək yerində yeni, müasir, ağıllı konsepsiya uyğun qəsəbə salınmışdır. Burada hazırda yaşıl texnologiyalar çərçivəsi olunmuş 200 evin inşası başa çatdırılıb. Daha 150 evin, o cümlədən 2 mərtəbəli mənzil tipli evlərin tikilməsinə davam etdirilir. Tədbir çərçivəsində Gürcüstan Milli Muzeyinin direktoru Eldar Nadiradzenin Qarabağ Xanlığı adlı kitabının təqdimatı oldu. Nazirliyin dəstəyi ilə çap olunmuş Qarabağ Xanlığı.
Tədbir çərçivəsində diplomatlar Şuşanın tarixi yerlərini gəzdilər. Şuşa qayıtdı. Mən deyim ki, Azərbaycan üçün yeni bir parlaq işıqlı gələcək başlandı. Şuşa özü özlüyündə bir necə deyim də bir memarlıq abidəsidir. Eyni zamanda Peşə Bayramını Şuşada qeyd edən diplomatlara incəsənət ustalarının ifasında Qarabağa həsr olunan musiqi proqramı təqdim edildi. Röya Qarabağlı, Rövşən İlyasov, Məmməd Bağır Kərimov, Həftə.